Tamam Melek. Aleyküm. Ya qalarsan. Olar, buyur. Neyinsən? Sən niyə burdan belə keçsən? Yaxşı eləyir. Yandı belə telefon. Dən gözət danışarsın. Nə olur? Nəyəlim bu məsələ ki? Yaxşı eləyirəm, sənə nə dəxisi var? Hə? Yox, ay, narahat olsan, mən sən neynirəm ki? Nətər yanı narahat olsan? Hə? Nətər yanı narahat olsan? Yox, ay, böyle nəsə, baxalım. Nə lazım idi? Buyur. Sözü bu dənə. Mən biraz belə şey çəkmişdim. Yaxşı eləyirəm. Ay, bir gözüm tutu çıxı. Yaxşı eləyirəm. Yaxşı eləyirəm. Bir dəqiqədə sən niyə üstümə elə şey deyirsən ki? Yaxşı eləyirəm. Nə məsələdir, niyə işsən? Hə, irişmə No, çağırdım yer gəlsə. Gözəcəm onda o bir tərəfdə çağırım gəl. Bəcə bura görmədirsən ha kişi. Ha nə olub bunu? Dümşəm gəldin söz danışdı, çıx get də. Sözü bir dənə. Nə? Çağır. Mən danışdım mən vaiz. Yaxşı elə. Gülməlidir. Hə. Sən mən tanısan da sən mən çağır deyirsən. Yaxşı elə. Özüm bilərəm. Özüm ağzın içi vurur bu tərəfdə. Yaxşı elə. Hə? Nə olub? Nəsə olmalıdır? Nəsə yəndə olmalıdır? Sən çağırmısan, sözü bir dəyək. Böyük qardaşım çağırı. Sən çağır da. Hələ gəl bir dəyəm bura, qardaşım. Mən xətimədə hep deyanmışam burada bayaqda. Kimdir o? Necə kimdir? Adın nədir? Adın Nadir. Mənim adım Gül Əhməd. Salam əleyküm. Əleyküm, salam qardaşım. Necə əziz qardaşım. Və pis baxsan isən bizə. Nə olur da? Nə məsələdir? Onu de görək. Təkiləmsən? Yox, uşağı təkiləmsən? Yox, təkiləmsən? Kim niyə bu? Belə bədənlə gəlmişsən üstünə. Qızlar, mən cılız oğlan yazırsan, mən niyə eləyirsən ki? Təkliyib, əməlli təkliyib. Sonrası? Necə yəni sonrası? Yaxşı eləyirəm. Sonrası nə səni? Mən kiməm? Nadir. Nadir. Hə, biraz normal ilə. Mən də Gül Əhməd. Bir dəqiqə, bir dəqiqə. Əlsiz o kişi. Eşdirsən. Əlsiz. Eşdirsən. Eşdirəm, əlimsən. Gəl qırağa. Əlsiz. Əlsiz çağıram da, gəl bura. Sözü bir dənə. Sən deyəsən biz tanımırsan yaxşı. Ha, tanımaq da istəmirəm bir pis çıxmasın. Gəl tanış ola da. Yeri gir, işinlə məşğul ol. Yeri gir, işinlə məşğul ol. Söldürüm də yıxılaram qırğın düşə. Deyirəm də sən. Başım arı geç burada. Başım getməsin. O nətə gedir? Deyirəm də mən sən. Başım getməsin. Uşağı təkiləm. Yaxşı eləyir. Nətəlis? Tək görmüsən, tək deyirsən. Yaxşı eləyir. 4 nəfər gəlmiş davaya uşağı təkiləm. Yaxşı eləyir. Düzdür. Yanlaşı qaqaşda geçsin. Qırağa çək. Çək. Sanki. Yəni adamlar bir yığda. Yaxşı eləyir. Adamlar yığmışsın. Qaqa bir dəqiqə də xahiş edirəm, bir dəqiqə sakit dur. Nə isən bunu? Lan nə şeydir? Duxun çatı get təpitəyə, uşaqları yola sal gəl. Uşaqlar deyil. Ha kim sən isən? Qaqa get də bozar söysa söylə ya. Yaxşı eləyə. Gəl də. Öz bir dənə. Qaqaşlar yola sal söhbət edək. Gəl özün danışsan. Söz bir dənə. Uşaqlar yola sal. Allah nə təhlisən sən mən? Nə vurasan mən? Yaxşı elə mən vuracam. Mən gəlsən. Vuracam. Həyat mənim üstümə gəlmə. Mənim üstümə gəl. Bir dəqiqə də. Allaha and olsun. Bir dəqiqə əlimdən şey çıxacaq. Yaxşı ki. Deyirəm qardaş, sən öl deyirəm bir dənə. Deyirəm siriozun ol. Bir dənə fit salar ha. Deyirəm siriozun sənə başa sal. Deyirəm bir dənə fit salaram sənə siriozun başa sal. Başın getməsin. Fit salaram bir kamaz. Hə, get kimi çağırsan çağır ki. Bir kamaza. Ürəyinə kimi sir çağır. Mehdi dən fit sal qardaş. Ürəyinə get kimi sir çağır. Gətirəcəklər ha qoca, nə olub sən narahatsan belə. Gəl, gəl dəyləsində. Niyə ki? Get, get papalı gəl. Gəl, gəl. Papalı bəs edir. Bəlkə sizdə siqaret ola. Ya bura çəkəndir. Su var. Yox. Oruç tutmusuz? Hə. Orda Allah qəbul etsin. Çox sağ ol. Nəyisə belə vəziyyət çox. Sağ ol. Ləzzət. Şey keçsiz bəs. Nə qəşə saçın var bura? Çox sağ ol. Sənə çox ləzzət saçın var. Öz adam ox götürürsən. Yəni yani, adam deyəndə yani, belə. Ya bura məsələn bilmirəm. Prost görüm xoşum gəldi deyən. Yani. Qaş baxdım belə zor stil yox belə. Necə yəni sən məndən niyə xoşun gəlmədi? Bəlkə nə bilmək olmaz ya bura. Həyatdır da. Hələ bir yerə. Sən nə həyat yaşayırsan ki? Hı? Cart. Hı, dedim, nə demədim? Ha, deyirəm cart. Sən məni cart deyirsən. Elə. Hayda. Hay deyirəm, ya qardaş, sən səndən xoşum gəlir. Xoşum gəlməyədir, qardaş. Ola bilər də, yəni belə. Ola bilməz. Niyə pis çıxır ki? Nəyə pis çıxır ki? Sənə də xoşum gəlir. İkimizə də xoşum gəlir. Abim başı gedib, Allah haqqı. Niyə? Direkt başın gedib sən. Hı? Necə niyə? Niyə? Kişi kimi danışa bilərsən?
Başa düşmə, o nə demək? Adam kimi. Nətər yəni? Adam kimi. Yox, sən nə demək istəyirsən ki? Deyirəm kişi kimi danışmırsan. Nətər yəni? Adam kimi də. Nətər danışdı da? İnsan kişi kimi danışır? Hə. Sən də? Danış görüm deyirəm. Məsələn, abın başı gedib, Allah haqqı. Niyə başım gedir? Yəni günəş vura bilər o. Günəş vurur. Hə, sən gündə çox səs. Sən başını saçını çoxdur bura. Günəş. Rahat olmasan bizim başımız. Deyirəm bir də günəş vurar. Hə. Ha işte. Yəni mən vurmayım bir yana. Hardan vurasan sən? Sən hardan vurasan? Həmin ola, günəşdən. 100%? 100% deyəndə qarış, bir nətər deyim, Hə. Nə danışım, bilmirəm. Nədən, bu, kayıqda dalabırsan, kayıqda sən, hə, qarış. Saçımı satmırsam da, deyəm buradan kəsim. Əlvi çək. Əlimi vurmadım ki, əlvi çək, əlv uzatmır. Belə eləmək olmaz. Olmaz. Niyə? Yer kürəsidir, qardaş. Qarış, yer kürəsidir. Hər kəs səhbət hərəkət edir. Qarış, yer kürəsidir. Nədir bəs? Yer kürəsi deyil. Yəni onun başı yer kürəsidir. Dünya düzdür, 100%. Yox, əyridir. Əyridir? Nəfəm belə? Gülmək, siriyon söhbət deyilsən, bəlkə gülürsən. Siriyon söhbət yox, Azərbaycan da danışdı, ciddi söhbət. Ya mən ciddi söhbət eləmək... Gəl bura bir dənə sən. Bura gəl, inanmışıq da burada, başıma dönmək. Elə hamı mənə qırağa çəkin. Bir dək, iki kəlmə söz deyirəm, elə soxub geyirsən. Ağarım mən yazıq. Qarqa, sən başım gedibdir. Ya bir dək, deyana. Bir dənə deyək. Söz deyək. Ver tutum. Nə ver tutum, ala. Başım gedibsən. Söz deyək. Nə söz deyirsən? Siz mənə tanıyırsınız. Sən kimsən, tanımıram. Yox, yox. Tanıdığımı tanıdım elə. Nətər tanıdım? Elə tanıdım, xoşum gəl səndən. Nə xəttim gəl? Ağlasam xoş olacaqsın. Nə ağlasam, kişisən, ala. Onu şübhə eləyirəm. Kişilər ağlamaz deyir. Yox. Amma o gedəndən sonra mən xoş o gedə... Gedəndən sonra ağlaya bilərsən. Valla. Siz də birazdan gedəsiniz, siz məni tanımırsınız. Ay, bu... Dolluqdan sən. Sözsüz də xarşı. Nədən sözsüz? Mən sənə sözlə danışıram. Ay, belədir. Belə nətər? Ha, belədir də, belədir. Belə nətər? Ha, belə. Qaşınmayayım. Sən yaman qıraqdan zat deyirsən. Zor eləyir. Tanımırsın, deyil mi? Zor eləyir. Siz mənə vura bilərsiniz. Hə, niyə vurmuram səni? Niyə? Vurulmaq istəyir. Arxası nə olacaq bəs? Arxası nə olacaq? Ya, arxası nə olacaq? Arxası nə olacaq? Arxası nə olacaq? Nə olacaq olacaq? Tanımırsınız, qardaş. Tanımıram belədir. Siz peşman olarsınız. Peşman olmalıq da. Nə edə bilərsən? Olarsınız, qardaş, peşman. Nə edə bilərsən? Deyirəm peşman olarsınız da. Get, qalıb çıxacaqsan. Yolu keç. Ay, yolu keç, saxlatmısan belə səndən xoşum gəlir. Niyə çıx, qardaş? Elə ki. Bax, sənə xoşum gəlir. Gələ bilməz. Niyə qızın xoşu gəlir? Azuru görmüsüz? Ay, belə bu kimlə nazır? Bu kayfda, kayfda sənsən. Mən pis baxsın. Hə, pis baxıram. Niyə? Saçın kras qaldı. İnsan dallar. Hə, insan, sən də ondansan, ha? Saç. Qardaşındır. Qardaşın Radmandır. Ucaq söhbətçisi. Qardaş, bir şey deyim. Hə, eşidirəm. Yəni belə nətər deyim? Qırmızı ayaqqabı geyinib qardaş. Gözləri dəqiqə qırmızı. O da mən də saçımı rəngi sizi rəngləşdirirəm zor eləyir. Nə daxlısı var? Ay necə? Ay necə? Ay nə xoşdur. Əsas qanındakı. Qanını qanındakı elə bil danışmağını tutmaq orada qanındakı nədir? Niyə? Elə ki. Qaşınıram sən. Hə, qaşınırsan qaşıqda da sən. Siz qaşınmırsınız. Yo, havada elə bir şey var. Yo, elə bir səndə ola bilər havada şey. Bizdə şey yerimizədir. Bir hiss eləmə. Ay belə, buna çox. 70-dən də? 70-dən yox. Etməmişdir. Zatlatmaq istəyir, ha, başı gedib, ay belə. Nə olacaq ki? Nə, gülmə, ya, gülmə. Ay, bəl, siz məndən nə istəyirsiniz? Həsə, ooo, paykovay nədir? Allah haqqı. Ha, başım gedib sən. Paykovay nədir? Şeydən getim sən, hə? Nə gülsən şimdi? Zor elə. Niyə? Mən də gülləndə zor eləmişsin. Sən buxuyursan. Biraz araldır. Əlvi çək. Məsafə saxlar. Saxlamıram. Eşdirsən, bir də qulaq asın. Qaqaş çox əsəbidir, Allah haqqı. Hə. Virus var, qardaşım. Aralı məsafəli bir metin. Ücret siz istəyirsiniz ki? Mən bir dənə fit salam. Hə, fit salam, sən aşk, qışqır, angır. Bir dənə fit salam, hə. Doldurum bunu. Hə, doldurmaq istəyən qoy, mən burada doldurum da buranı. Kimə zəng gəlirsən? Dayan, məndən çox götürəsən, sən ola. Bir dənə, hə, xiyam bir dənə. Gözləyirəm. Alo. Nə, təh bacarmırsın? Adı bu elə, təh bacarmırsın. Gələ, deyirəm. Təh bacarmırsın. Bir dənə gəl də, nə oldu, qoxdu? Ay? Qorxdu. Ay, nə da o? Səsin belədə burad, mən Allah belə yaradırdı, mən yazdım, ağarım. Mən yazdım, neyini? Tək gəlir, narahat olma. Bir var, deyir, adam gətirirəm. O gətirsin, görə kimi gətirir. Ay, bir soru. Oturmaq istəyir. Olmaz, dur ayağa. Nə əsəbəşsən ki? Gözləyirəm, qaqa, gözləyirəm. Nəysə, burad, getdim də mən. Ara gəlsən, bura gəl, bura gəl. Gözdə burda. Siz, bax, deyən, əlsiz. Çəkbəsiz, vuracaq, ha, ha. Hə, hə, qolun da yox, deyə çırmalıyasın. Hə, nədir? Nə olur? Yedin, papağı da zordur. Hə, nə olur? Qaqa, bir dəqiqə, papağı. Hə, nə qaqa? Ver bura, ver bura. Ver bura, qoy başı var, onun düzək.
Gülmə yala, vəsə. Neçə aldın məndən? Hə, pulsuz. Sən qurban. Hə, qurban. Hə, görmən üstünə adına nə var? Gəl görüm bura. Bir dəqiqə dayan. 50 bitsə. Fit salım indi doğuşsun binə. Hangır burda. Hadi. Hə, pş. Peşmə olmaz. Hə, nə oldu? Hə, nə qədə la? Ulan fit salı da bilmirəm. Niyə ol be? Başın gedib səni. Fit salı burda. Niyə? Nə oldu adamı? Hə, qox. Hə, 50 bitsə. Ama ben fitimi niye içtim illa lan burda? Lan sana lan. Geldi kardeşlerim. Ya kaçsın sahibi be. Şöyle kaçsın. Ya. Olsun olsun. Söyleşti ya. Söyleşti ya. Hadi gitsin. Hadi gitsin. Ya yok şok şok yok. Hadi diyan lan sen. Hele video edin. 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 Bəs sən çox adam. Belə deyil. Zəmat var. Videoda yaxşı adam var. Sağ şükür. Üzr istəyirəm. Ay. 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 I like bitch with your mess. Ay. Taking my dick in my pants. Ay. My bitch don't love me no more. Ay. She kick me out of life, bro. Ay. Never so wanna be